Bekirov, hakim inspektor Anar Salmanova, fan nümayəndəsi Rüfət Əmirov. Qarşılaşma start götürdü əziz tamaşaçılar. Düzdür, duman səbəbindən bir qədər görməkdə çətinlik çəkirik meydana, ancaq maksimum şəkildə, düzgün şəkildə şərh etməyə çalışacağam. Yusif Nəbiyev topladı. İrəli ötürmə. Hərəkətlənən futbolçu burada. Nikos Rice elde cərimə meydançasına daxil oldu. Ötürməsi qapı qarşısında zərbə, lakin top çərçivədən aralı keçir. Epizodun təkrarına baxaq. Daha doğrusu baxmağa çalışaq. Bəli, bu epizodda Cavid Hüseynov. Nasif Məmmədov. Qapı qarşısına ötürmə, zərbə, lakin dəqiq olmadı. İdris İnqilabıldan cərimə meydançasına ötürmə. James Adini geriyə çıxarır. Qiqaurinin zərbəsi top qapıdan aralı keçir. Qapı qarşısına ötürmə gəlir. Krivat çıxır, başsa zərbəsi və qol! Neftçi 1-0 öndədir Qəbələ səfərində. Elə reportajın gedişində bildirmişdi ki, standart vəziyyətlər böyük önəm kəsb edir. Bu tipli qarşılaşmalarda 38-ci dəqiqədə bu baş zərbəsi ilə Neftçi önə keçir. Demək olar ki, ilk dəqiq zərbəsində qolu tapdı Neftçi. Rafael Utri. Anton Krivatsyuk topu ondan alar. İndi Neftçinin əks hücumu ola bilər. 3-3 gəlir Neftçi. Yusif Laval. Cərbə meydançası daxil oldu Laval. Ötürməsi mərkəzə. Zərbə və gol! Anton Krivatsyuk. Özünü və komandasını ikinci qolunu vurar. Anton Krivatsyuk. Neftçini bu maçda önə daşıyır, irəli daşıyır. Onun vurduğu qollarla qaralar 2-0 öndədir. Ani topu ələ keçirdi Neftçi futbolçuları və rəqibi azlıqda yaxalayaraq hesab arasındakı fərqi 2-yə yüksəldirlər. Yusif Lavalın da məhsuldar ötürməsi qeyd etmək lazımdır. Murad Musayev. Zaman Nərman Cahan, Yusif Laval indi topladı. Laval ötürməsi yaxşı alınır. Namiq Ələskərov 3-0! Namiq Ələskərovun qolu ilə Neftçi fərqi 3-ə yüksəldir. Qolu təkrarına baxaq. Top müdafiənin arxasına ötürüldü. Yusif Laval çox incə bir hərəkətlə topu saxlayır. Namiq Ələskərovun bu qolu isə doğrudan da mükəmməl alınmışdı. Çox sərt, dəqiq və qarşısı alınmaz zərbə. Yusif Nəbiyev. Yusif Nəbiyevin zərbəsi qol! Gənc futbolçudan mükəmməl qol gəlir. Bir cərmə zərbəsindən uzun ötürmə. Niklas Raisel topu yerə indirir və Yusif Nəbiyev sol ayağı ilə mükəmməl zərbə indirir. Turun ən gözəl qollarından biridir şübhəsiz. Anton Krivatsyuk, Zəfi Cavid Hüseynov və Agil Məmmədov. Az əvvəlki epizodun təkrarına baxırıq. Anton Krivatsyuk çox ciddi səhvi, amma Cavid Hüseynov Agil Məmmədovla mübarizədən məğlub ayrıldı. Çox ötürmələrlə, çox sayılı ötürmələrlə indi hücum təşkil etmək istəyir Qəbələ. Cavid Hüseynov. Qapı qarşısına ötürmə. Zərbə indirmə mümkün olacaqmı? Baxaq, Yusif Nəbiyevin zərbəsi top direkdən qayıdır. Neftçini qoldan xilas edir. Təkrara baxıraq. Nəbiyev çox sərt bir zərbəsi, amma direk qola imkan vermir. Sabir Bugrin. Prinsipara divar ötürməsi. Yusif Laval. Dalisə Diyas da ona dəstəyə gəlir. İdris İnqilablı ilə mübarizə aparır Yusif Laval. Mərkəzə ötürmə, Namiq Ələskərov, qapçan Arnəzirov. Adeni. Bu Namiq Ələskərovla təşkil olunan hücum idi. Arnəzirov, Namiqin də dubl etməsinə mani oldu. Bugrin istiqaməti dəyişdi Ömər Buludova tərəf. Namiq Ələskərov qapı qarşısına ötürmə etməyə bacarır. İbarra! Prinsip Barra! 4
hesap. Adını gol vuranlar siyasına yazdırır. Hücumçunun neftçi forması ile çempionatta ilk golü. Çok yaxşı. Tullanır hündürlüğe doğru ve neftçinin bəri karşılaşma yekunlaşır. Neftçi komandası mövsümdə ən böyük hesablı qələbəsini kazanır. 3 top fərqlə Qəbələ səfərində qalib gəlir neftçi. Bu karşılaşmanı sizə Nurlan Valioğlu şərh etdi.